getdikcə artmaqdadır. Bəzi insanlar bunu maddi sıxıntı ilə bağlasa da, əksəriyyəti intim uyğunsuzluqla bağlayır. Sizcə problemin kökündə nə deyilir? Problemin kökündə, düzdür, boşanmalar indi artıb, çoxalıb. Bunun əsas səbəbini maddiyyətə bağlasalar da, gizli səbəbləri var. O gizli səbəblərin də biri cinsi, intim uyğunsuzluqdur. Ki, bu gənclər bir-birindən razı qalmırlar, bir ailə kimi bütöv ola bilmirlər. Ona görə də məcburiyyət qarşısında qalıb ailələrini dağıdırlar. Ki, insan tam xoşbəxt olmaq üçün intim münasibət mütləqdir. Ki, insan özünü formalaşmış kimi hiss edir. Tam bir insan olaraq, ruhu yarımçıq qalmır, başa düşdürüz. Ruh bütöv olmaq üçün intim münasibət əsas məsələdir. Ona görə də boşananda düzdür, məhkəmələrdə deyirlər ki, biz maddiyyat belə gəldi, belə gəldi, amma elə deyil əslində. Bunun bir çox gizli səbəbləri. Bunun da biri əsas səbəb intim uyğunsuzluqdur. Sizə müraciət edənlərin arasında belə deyək də, ən pis halda, yəni boşanmalar, ən pis hal hansı olur, yəni səbəb nə olur? Ən pis halda, indi bu intim mövzuya aid olmasa da, ən pis halda boşanma olub ki, qadın öz həyat yoldaşına, kişiyə əl qaldırıb. Ən pis yəni, variant boşanmalarda mənim rastlaşdığım, mənə müraciət olunan problem bu olub ki, qadın öz həyat yoldaşına, kişiyə əl qaldırıb. Bu da necə ola bilər? Bu kişinin özünü təsdiqləməmiş kişi kimi. Başa düşdüyüz, ailədə özünü bir kişi kimi dominantlıq etməyən. Əslində, kişidə biraz dominantlıq olmalıdır ki, kişinin dediyi keçərli olsun, ailədə özünü kişi kimi təsdiq edə bilsin. Əsas, mənim üçün, yəni mən də psixoloq olaraq belə şeyləri ciddi qəbul eləməsəm də, yəni eləməsəm deyəndə ki, normal qəbul eləsəm də, amma yenə də bu problemi mən də həqiqətən pis baxdım ki, qadın yoldaşına əl qaldırıbdır. Buna görə də kişi artıq, necə deyim, son səbir kəsası açdı, daşdı, bunlar boşanmaya gəlib çıxdılar. Bəzən olur ki, valideynlərin istəyinə övladlar ailə qurur və ailə qurulandan sonra bilinir ki, oğlanlar bəy və xanım cinsi azlığı nümayəndəsidir, yəni öz həmcinsində olan marağı var. Belə olan halda sizcə problemi necə aradan qaldırmaq lazımdır və ya təkcə çıxış yolu boşanmadır? Bilirsiniz, bu boşanma olsa da düzdür, axır əvvəl gəlib çıxacaq boşanmaya, amma artıq bu bir-birlərinə vurulmuş ciddi psixoloji zərbədir. Ən başlıca səbəb budur ki, bir-birinə psixoloji zərbə vururlar. Çünki gözləmir, xanım gözləmir ki, yoldaş belə olar, yoldaş gözləmir ki, xanıma belə olar da. Ona görə də indi Allah aşkına müasir dövrdə yaşayırıq. Gənclər gərək bir-birini tanısınlar, bir-birinə uyğunlaşsınlar hər mövzuda. İndi çünki Allah aşkına müasir zəmanədə hamının hər şeydən məlumatı var. Valideynləri də məsələn, düzdür, o əvvəllər idi ki, ailələrin məsləhəti ilə ailə qururdular. Bir 50-60 ildə bu ailə davam edirdi. Üzdə xoşbəxt görünsə də ola bilər ki, daxili problemləri olurdu. Hətta ciddi problemlər də olmuş olsa belə, onu açıq-açıq edirdilər. Amma indi zəmanə elədi ki, insanlar, indiki gənclər artıq hər şeyi aşkarlamağa, necə deyim, dözümsüzlük var. Gənclərdə dözümsüzlük var. Onlar artıq bir-birlərinin mənfi xasiyyətlərini, xarakterlərini qəbul eləmirlər. Ona görə də məsləhət görərdim valideynlərə ki, övladlarını məcbur vəziyyətdə ailə qurmağa sövq etməsinlər. Onlara nəsə imkan versinlər ki, o ailə quracağı insanlar bir-birlərini tanısınlar.